Kardeşler bugün oktyabrın 7'si. Hemen o bayağı çekilen 6580 başın. Bak dünenden beri de o bakın koyunlar. Bak 580 tane boğazıdır. 10 tane de dünenden beri doğur. Gördüğünüz gibi bunların hamısı birinci, ikinci karnına doğur. Hamısı. Aziz kardeşler gördüğünüz gibi bak bunların hamısı doğurdu. İnşallah almak isteyenler əlaqə nömrəsi saxlayıb yerləşdirəcəyik, gəlib ala bilər. 580 tənədir. Dünəndən bəri 4-ü düşüb, 10 tənəsi doğubdu. Yerdə qalanlar da hamısı qızıl yelindir. Lan hamısı doğub, dünəndən bəri doğub hamısı.